Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzində işğaldan azad olunan ərazilərdə əvvəllər fəaliyyət göstərmiş stansiyaların yenidən qurulmasına hazırlıq gedir. Oxu24.com xəbər verir ki, Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli bildirib. Onun sözlərinə görə Füzuli və Ağdam rayonlarının ərazilərində artıq neçə illərdir ki, Respublika Seismoloji Xidmət Mərkəzinin seismik stansiyaları fəaliyyət göstərir. Qeyd etməliyəm ki, artıq Respublika Seismoloji Xidmət Mərkəzinin 2021-ci ildə yerinə yetirəcəyi iş planlarına Qarabağda çox böyük həcmdə seismoloji geofiziki layihələrin icrası ilə bağlı məsələlər salınıb. Yetirmişli xatırladıb ki, Qarabağ ərazisində dövlət əhəmiyyətli iri qurğular, su anbarları, elektrik stansiyaları var. Biz yaxın gələcəkdə bu qurğuların seismik dayanıqlılığını öyrənməyi də planlaşdırırıq. Həmçinin yeni tikiləcək obyektlərin ərazilərinin seismikliyinin təyinində ekoloji layihələrin icrasında yaxından iştirak edəcəyik.